Salam, axşamınız xeyir. Ədəd ortu. Və ilk öncə ədəd ortanı necə tapırıq? Ədəd ortanı tapmaqdan əvvəl deməli verilmiş ədədləri topluyuruq və bölürük onların sayını. Baxın. 4 + 7 + 14 + 3. Toplayıram, nəticə eləsə bölürəm. Nisani qam var? 2 3 4 dənə bölürəm 4-ə. -də. Yazarsı olsun. 211-ci sual. Demə bulara toplayanda neçə eləyir? 11 25 28. 28 bölürəm 4-ə bərabərdir 7. Cavabımız oldu 7. E, 7 hansı e bəndə? Gəlirəm 212-ci suala. 212-ci sual. O da 211-ci sual kimidir hələ. E, demə 2003, 2005, 2007, 2009, 2011 verilmiş ədədlərin ədədi ortasını tapın. Demə bunları toplayaq. 2003 2005 2007 2009 2011. Səfə yazdım bunu 11. Demək 8, bu da 7, 15, bu da 10, 25, 5 yazıram. 2 yadda, bu 1, o da 2, 3, 0, 2, 4, 6, 8, 10. 10035. Elədi 10035. Neynirəm? 10035-i bölürəm neçəyə? 5-ə. 5-ə böləndə eləyəcək neçə? 2, 25-in 10, 0 gəldil bura gətirirəm, bölünmür. 5-i gətirirəm, bir dənə sıfır atıram bura, 7. 2007. Cavab oldu 2007. B bəndi. <coughs> Gələk. 100 neçənci sualdır? 200 e, 213-cü sual. Hər videolarım xoşuna gəlirsə, e, bəyənib abunə ola bilərsiniz. Deməli, verilmiş ədədlərin ədədi ortasını tapın. Bəcən bunu sual kimi verək. Yox, qoy yazaq. 25 + 29 bütün ədədləri topluyuram verilmiş ədədləri. 37 + 43 bölürəm. Neçə nədədi var? 1 2 3 4 5 dənə ədəd. Bölürəm 5-ə. Bərabərdir. Deməli bax bax bunun ikisi neçə eləyir? 60, düzdür? Bunun ikisi eləyir neçə? 80, 140. Bu da ki 25. 265. Bunu e, ardıcıl topluyub yaza bilərsiniz. Yəni toplama əməlidir. Mən bunları <coughs> görünməli toplamaq asandır. Bununla da bunu toplamaq asandır. Ona görə elə birləşdirdim. Bölürəm neçəyə? 5-ə. Eləyir neçə? 3. 3 * 5 = 15. 16-dan 15 çıxanda 1. 5-i gətirəm aşağı. 15-i 5-ə böləndə 3. Ədədi ortamız elədi. 3 A bəndi. Keçirək 200 214-ə. 214-ə görə 214, -də. 214, -də. Görək, 214 nə deyir? 214-ü. 214-də deyir ki, iki ardıcıl tək ədədin ədədi ortası 114-dür. Bu ədədlərin kiçiyini tapın. Hə. Bir dənə söz deyim. İki ardıcıl ədəd deyirsə, birinci ədədimiz budur, olsun ikinci ədədimiz. Mən buradan bilməliyəm birinci ədədi x-dır ikinci ədəd x + 2-dir. Ardıcıl ədəd deyəndə ardıcıl tək də desə, cüt də desə fərqi yoxdur. Onlar 2-2 artırır. Bunu buradan ayırın. Bax bu necədir? Məsələn başa salım də. Baxın hə, ardıcıl ədəd deyir, hə? Məsələn, nə deyək? 90. Sonra nəcə gəlir? 92. Sonra nəcə gəlir? 94. Görsə 2-2 artırır. Məsələn, ortun 81 2 artanca 83, 2 artanca 85. Bax burada bilmək lazımdır ki, yəni tək də desə, cüt də desə, ədədlər 2-2 artır. Hə, nə isə keçək bu bu mövzusu deyil. Prostda bu 2 e, niyə yazılır ora? Ona görə dedim. X üstə 2 yazmalıyam. Əgər 2 artan tək ədədin ədədi ortası 114-dürsə, hələ görək bunun cəmi neçə eləyir? 114-ü də vurmalıyam 2-yə. 228. Demə buuların cəmi deyilir 228. Biz deməmişdik ədədin ortasını tapmaqdan ötrə, ədədləri topluyuruq. Bax toplayıblar ədədləri, 2-yə bölüblə bu eliyib də. Düzdür? İndi ədədlərin cəmini tapmaqdan ötrə, alınan bu 114-ü bura m 2-yə. Tənliyi qururam. İki ədədin cəmi deməmişdi, hacı tək ədədin cəmi deməmişdi. Ona görə birinci ədədin üzərinə gəlirəm ikinci ədədi. Eləyir 228 demə burdan 2x iki, bərabərdir 228-dən çıxıram 2-ni 2x i̇ki, bərabərdir 226 burdan da x bərabərdir 226 bölünsün 2-yə x bərabərdir 113 deməli bax bax birinci ədədimiz oldu 113 İkinci ədədimiz oldu 115. Çünki 100 x 113 tapdım. 113-ün içində 2 gələndə 115 eləyir. Məndən nə soruşur? Bu ədədlərdən kiçiyi necədir? Kiçik 113. 113 oldu hansı D bəndi? D yerimiz yoxdur. Gəlir belə. <coughs> Görürsün Ruslan nə edib? Ruslan birinci gün 86 kq, ikinci gün 112 kq, üçüncü gün isə 108 kq nar satdı. Ruslan 3 günə orta hesabla neçə kq nar satdı? Hə, yaxşı. Deməli, ne edir? Hesab edəmir. Yəni toplayırı və bölür sayına. Deməli, 112 + 86, üstünə gəlirəm 108, üstünə gəlirəm 112. Düzdür? Bölürəm, bölürəm. Cə. Deməli 110 108-in üstünə 113-ün gəlib 120 eləyir. 2 220 eləyir, düzdür? Hə. 220-nin də üstünə 86 gələndə bax 220 + 86. Səhv eləməyim, sonra 306. 306-nı da bölürəm 3-ə. Eləyir neçə? 1 0 2 102. 102 kq orta hesabla neyliyib nar satıb. Oldu cavabımız C bəndi. Sonra. Deməli 116. Hə, tələbə də da 116 deyirəm. 216. Qoyum buram. 216. 3 ədədin ədədi ortası budur. 25-dir. <coughs> 3 ədədin ədədi ortası 25-dir. Ədədi ortanın 28 olması üçün hansı ədədi əlavə etmək lazımdır? Yaxşı. 3 ədədin ədədi ortası demir. 3-ü vuraq 25-ə. Görün bu ədədin, ədədin cəmi neçə eləyir? Eləyir neçə? 75. Düzdür? Ədədi ortanın, ədədi ortanın 28 olması üçün hansı ədəd? Əlavə... Deməli bir dənə əlavə etsəm olmazsa 4. Düzdür? 4 dən də dolacaq da. 4-ü də vururam 28-ə. Görmə bilənlə cəmi nə qədər eləyir? 4 8-in 32, 2 yazıram 3 yadda. 8 2 4-ün 8, o da 3 11. Deməli 75-dən 75-dən qaqdı 112-yə. Burdan da 112-dən çıxıram 75-i. Görməli hansı ədədi əlavə eliyiblər bura? Görürəm ki, eləyir 37. -də üzristəm 37 hardadır C bəndində. Yenə bax deyirəm də de, üç ədədin ədədin ortası budursa, ədədlərin sayını vururam, ədədi ortuya ədədlərin cəmini tapıram. Sonra deyir hansı ədədi əlavə eləsəm, mən başa düşürəm ədəd üç tənədir. Bir dənə əlavə eləyəndə olmaz 4 dənə. 4-ü vururam 28-ə. Görüm 4 dənə ədədin cəmi neçə edir? Görürəm 112 eləyir. Deməli 75 idi oldu 112. Elə görüm neçəsə dənə hansı ədədi əlavə ediliblər ki bura Bu 112 olub. 112-dən də çıxıram 71-i görürəm ki, 37-nə bərabər eləyiblər. Deməli, nə deyir mənə görək? 217. 217. Deyir ki, nə deyir? Deyir ki, 4 ədədin ədədi ortası 26-dır. 4 ədədin ədədi ortası 26-dır ədədi ortan 31 olması üçün hansı ədəd əlavə etmək lazımdır? Yenə həmin şeydir. 4 ədədinin ədədi ortası 26 deyil. 4-ü vururam 26-ya. Bərabərdir 6*4=24, 4 yazıram 2 yadda. 2*4=8, o da 21. 10. Elədir? 104. Ədədi ortanın 31 olması üçün mən görürəm ki, e, hə Hansı əlavə et? Ha, hə, yenə. Deməli 5 dənə ədəd olacaq də. Bir dənə ədəd əlavə ediblər. Deyək ki, ədədin ortanı 31 olması üçün hansı ədədə əlavə etmək lazımdır? 5i vururam 31-ə. Görürəm ki, 5 * 5 = 25, 3 * 5 = 15. 155. Düzdür? Hə, görək hansı ədədə əlavə ediblər. 155-dən də çıxıram 104-ü. 1 5. Görürəm ki, 51-i əlavə ediblər. Sonra deyir ki, e, 218-ə görə nə deyir? 218-də, ha, hə. 218-də deyir. Hə, 218-ə görə nə deyir? Deyir 3 ədədin ədədi ortası 45-dir. Mən o deyən ki, mən də 3-ü vururam 45-ə bərabər 3 e, görüm bulan cəmi neçə eləyir? 3 5-in 15, 5 1 yadda, 3 4-ün 12, 13. Gördüm 135 elədim. Ədəd ortanın 42 olması üçün hansı ədədi əlavə etmək lazımdır? Yenə bax. Görsən bunun 3, 4, 5 dənə bu tipli suallar var. Deməli bu sualların düşmə ehtimalı daha çoxdur. Miqə və ya Sirkasiya fərqi yoxdur. Ədədi ortanın 42 olması üçün hansı ədədi əlavə etmək lazımdır? 4-ü vururam 42-yə. Eləyəcək neçə? 3 hə, 4 8 4 4 16. J oldu neçə? 168. Mən burdan 168-dən çıxıram 135-i. Qalır burada 3, burada qalır 3. 33. Hansıdır? A bəndində. Gəldiyi bura. Gəldiyi bura. Hə. 6 ədədin ədədi ortası 18-dir. Bu ədədlərdən birini çıxsaq ədədi orta 15 olar. Çıxarılan ədəd hansı ədəddir? Lap yaxşı. Yenə 6-nı vururam, dəyişən heç bir şey yoxdur 18-ə. Gəlir neçə? 108. Hə, 108. 6-8-in hə 108. Bu ədədlərdən birini çıxsaq, çıxanda neçə olacaq? 5 qalacaq. Düzdür? Çıxsaq ədədi orta 15 olar. 15 Deməli, buradan 15-ə. Deməli burdan cavab elədik 75. Düzdür? Hələ burada da çıxacağam. Görüm hansı ədəddə çıxıblar? 3 3. 33-ü çıxıblar. Cavab oldu E bəndi. E bəndi 33. Gəldik bura. Görək burada 220-də nə soruşulub bizdən? 220-də deyir ki 3 ədədin ədədi ortası 65-dir. Bax. Amma elə biləm bu dəstdən sonra da ədədi ortanı əzbər bilərik biz. 3-ü vururam 65-ə bərabərdir 35-in 15 5 1 yadda 36-nın 18 19 195. Deməli 3 ədədin cəmi ilə də 195. Bu ədədlərdən birini çıxsaq, 3 dənə idi, oldu 2 dənə də. Çıxanda 1 lirə də bir dənə azaldı. Çıxsaq ədədi orta 50 olar. 50 olar. 100 195 idi, düşüb olub 100-ə. Nəyə çıxıblar ki burdan? 95-i çıxıblar də. Yəni çıxacaqlar. A bəndində Ha, hə, getdik. Bu bias gəliz məsələyə oxşayır. Deyir ki, fabrikdə çalışan işçilərin 8i qız. Qız, məsələ yazanda oğlan. Mən özüm adət eləmişəm, məsələ yazanda nə verib bir-dənə-dənə bir yazmaq lazımdır. 8 dənə qız var. 16 dənə də oğlan var. Düzdür? Qızların yaş ortalaması 19 qızların yaş ortalaması 19. Müəllim bunu nə xadı vurdu 19-a? Ki görüm qızların yaşlarının cəmi neçə eləyir? 89-un 72, 2-nin 7 yadda. 81-in 8, o da 7. 800-də 7 15 eləyir də? 15. 89-un 72, hə 15. 152. 152. Oğlanların yaş ortalaması 28. Vururam 28-ə. Demə burada bunu vuramayacağam mən. 16-nı vuracağam 28-ə. 8 6-nı 8, 8-ə də 4 yadda. 8 1-in 804 12, 2 6-nın 12, 1 yadda. 2 1-in 2 o da 1 3. 8 4 4. Elə də neçə? 448. Düzdür? Bu fabrikdə çalışan işçilərin ümumi orta yaşını tap. Hələ bir işçilərin və ümumiyyə ba qızların yaşlarının cəmi budur. Olağanların yaşlarının cəmini tapdım budur. Düzdür? Görək bunların yaşlarının ümumi cəmi nəcisədir? Hesat. Bunu üstə toplamalıyam. Burda 0 0 5 + 1 + 6. Düzdür? Tapdım, tapdım. Demə, bunların yaşlarının cəmi 600. -dür üzdə neçə nəfərin yaşının cəmi 600-dür. 8 bir var, 16-da bir var, 24 nəfərin. Bunu da bölürəm 24-ə. Görünə rahat hesablanır. 2 dəfə elədir 48. Çıxıram 2-ni, bir də 1. Burada 60-dan 48 çıxanda 12, 0 atıram bura 20. Bu sıfırı gətirdim 120 nə? 120-ni də buna böləndə 24-ə böləndə 5. Buların orta yaşı elədir 25. 25 inşallah var. 25 hardadır? D bəndində. Formula. Gəlirü 222-yə. Yenə deyirəm, əgər videolarım xoşuza gəlirsə, bəyənin, abunə olun, paylaşın, abunə sayıçı olduqca məndə başqa-başqa videolar çəkəcəm inşallah. 13 qız və 5 oğlanın təhsil aldığı sinifdə qızların orta balı. Bax bura bax. 4. Qızlara bax, yazıram qızlar. Buraya da oğlanlar. 13 də nə qız var idi? 13 vur orta bal neçədir? 4-ə. Elə de neçə 52. Ya məsələni oxumamışam, yavaş-yavaş həll edirəm. Oğlanların orta balı 4-dür. Oğlan neçənəndir? 5 dənə. 5-i vururam 4-ə. Elə də neçə? 20. Düzdür? Bu sinifin ümumi orta balını tap. Ə, tapım nə? Ballarının cəmi neçə eləmişdi? 72. Düzdür? Neçə nəfərin? 18 nəfərin. Düzü 13 burada var, 5-də burada var. 72-ni 18-ə böləndə 4 qalıq yaradıralar. Ha, hə, 4 * 8 = 32, 2 * 37 də düzdür, 4 eləyir. Cavab oldu 4, D bəndi. Sonra tərəfimizi dəyişək. Deməli bunu yazduq, gəlbi bura, 223-ə. 223-də nə deyir? 223-də deyir ki, bir sinifdə 10 şagirdin orta balı 8 Bu sinifdən 2 şagird çıxdıqdan sonra sinifdəkilərin orta balı e, oldu neçə? 6. Sinifdən çıxan 2 şagirdin orta balı necədir? Hə, yaxşı. Deməli bax sinifin 10 şagirdin orta balı onu vururam 8-ə. Tapıram 10 şagirdin o e, ballarının cəmi 80-dir. 2 şagird çıxdı, qaldı 8 nəfər. Düzdür? Orta bal neçə oldu? Alt, e, orta bal düşdü 6-ya. 6-ya düşdüsə, 6-ya düşdüsən. Görək elə, nəyə görək? 48 <coughs> yaz ayıraq. Altı görək bu çıxan şagirdlər var ha, neçə bal götürüb apardı. Görürəm ki, 80-dan çıxıram 48-i. Qalır 32. Deyək 33-ü götürmür u, hə, cavabda da görsən 32-ni veriblər. 32-ni götürmür u. Bu iki nəfərin balının cəmidir. Başa düşdünüz? İki nəfər adam gedib, onların ballarının cəmidir amma amma bulan orta balı tapmaq üçün bunu ikiyə bölməliyəm. Eləcə 16. Cavab elədir b bəndi. Gəldik bura. Deyir ki 224. 224də görə nədir? 2 2 4. Deyir ki 1 sinifdəki 12 şagirdin orta balı 6-dır. Nə edirəm? 12-ni vururam 6-ya. Bərabər eləyir 72. Düzdür? Bu sinfdən 4 şagird çıxdıqdan sonra, 4 şagird çıxanda 8 şagird qalır də. Bu sinfdən 4 şagird çıxdıqdan sonra sinifdə şagirdin orta balı 5 oldu. Oldu 5. Düzdür? 5 oldu. Sinfdən çıxan 4 şagirdin orta balı neçədir? Hesot. Bundan çıxdım buna elədi 32. 32-ni 32 də böldüm 4-ə. Bax 32-ni yenə götürür burada verir bax. Bax cavabı götürmək olmaz axı 32. Demə bu onun orta balı neçə imiş? 8 C bənd idi. Sonra nə deyir burada? Bu bir qələmə yeri yaza bilərəm hə, bunu. 200 bunu belə edim, qoq qarışmasın. 225. Fabrikin 10 işçisindən üçünün orta yaşı 30dur. Bax, üçünün orta yaşı 30dur. 3-ü vururam 30-a. Elədi 90. Düzdür? Üçünün yaşlarının cəmi 90dur. Qaldı neçə 7 nəfər qaldı da elə bir burada. 7-nin də orta yaşı 40-dır. Elədi 280. Düzdür? Elə düzdür. Buyur, ay. Bu işçilərin orta yaşı neçədə? Hesarla. 280 + 90 elədi neçə? 370. Hə? 370-i də nə edəcəyəm? Hesarla. Böləcəm 10-a. Çünki 10-da işçi vahidə 7 dənə burada, 3 dənə burada. Ona elədi neçə? 37. Harada var? A bəndində var. Sonra 226. 226-da görə nə deyir mənə? 226-da nə deyir? Yazaq bunu qarışdırmayaq. 226. Fabrikin 20 işçisindən 15-inin orta yaşı 40-dır. Deməli 15 vurulsun e, 40-a. Bərabərdir 600 eləyir. Hə? 45-in 20, ha, hə, 600. Qalanların orta yaşı 80-dir. Qalan nə qaldı ki? 5 dənə. Burda burda 80 adam. Elə 400. Düzdür? Nə orta yaşı istəyəc də. Bu işçilərin orta yaşı neçədir? Orta yaşı 600 üstünə gəldim 400, elə 2000 bölürəm. Elə bilibsən neçə? 1000 20 nəfərin yaşlarının cəmi 1000 idi də, bil bunu demək istəyir. Bölürəm neçəyə? 20yə. Düzdür? Elədi 5 25-in 10, 100, 50 də gəldi bura. Orta yaşları hani? 50. Bu bəndə. Sonra 227. 227. Fruzə 4-cü imtahandan sonra orta balı 100-dən 85-ə düşdü. 4-cü imtahandan sonra. O 4-cü imtahanda neçə bal toplamışdı? Hə, qulaq as bax burada nə var? 4-cü imtahanda demə 3-cü imtahanda bunun orta balı neçə idi? 100 idi. Düzdür? bura dem 100-ə. Niyə vurdum? Bax 4-cü imtahanından sonra cümləyə fikir ver. 4-cü imtahandan sonra. Çünki 3-cü imtahanda bunun orta yaşda ballarının cəmi 100 imişdə. 4-cü imtahanda oldu 85. 4-ü vururam 85-ə. Bərabər eləyir. Deməli nə qədədir bu? Bunu mənə vuranda nə çıxır? 20 4, 34. Elə olur də, hə? O səf vurmayım. 4*5-in 20 kösək 32 34. Ayşə o 4-cü imtahanda neçə bal yığıb? 40 bal yığıb da bu. Nə az yığıb. Çıx -300 = 40 oldu d bəndi. Sonra deyir ki